Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Xəzər dənizində bir nəfər batıb. Lent Az Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir ki, Lənkəran şəhəri Aşağı Nüvədi qəsəbəsində dənizdə bir nəfərin batması barədə Məlumat Nazirliyin 112 qaynar telefon xəttinə daxil olub. Hadisə yerinə FH-nin kiçik həcmli gəmilərə nəzarət və sularda xilasetmə dövlət xidmətinin dalğıcı axtarış qrupu cəlb olunub.